Bizim əmək qanunun vericiliyinə görə insanın 8 saatdan artıq işlətmək olmaz. Əgər normadan artıq işlədirlərsə, 2 dəfə artıq əmək haqqı ödənilməlidir. Unikal xəbər verir ki, bunu Milli Məclisin bu gün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev deyib. Deputat bildirib ki, dövlət orqanları bu məsələyə ciddi nəzarət tədbirləri həyata keçirilməlidir. Fermerlərdə bu pozuntular daha çoxdur. Orada qadınlara əməyi istismar edilir. Burada çiyələyin kiloqramını 5 manata satırlar. Amma bu, fermer təsərrüfatında işləyən qadınları gündə 8 saatdan artıq işlədirlər. Günorta yeməyini də vermirlər. Onlara günə 8-10 manat pul verirlər. Bu da ayda 240 manat edir və minimum əmək haqqından azdır. Bunu fermerlərin insafına buraxmaq olmaz. Hər kəsə hər saat işləməyinə görə əmək haqqı verilməlidir. Biz buna görə qanunvericiliyə dəyişiklik etməliyik, deyə o bildirib.